Salam Gülnar xanım, biz sizə çox böyük təşəkkürümüzü bildiririk ki, siz bizim xahişimizi qırmadınız, bizimlə vaxt ayırdınız, baxmayaraq ki, bu sizin istirahət vaxtınızdır. Analarımızın çoxlu sayda sualları var, biz onların hamısına cavab verə bilmərik və biz Gülnar xanımla, pediatrımızla, yəni biz onun önündə, yəni əvvəlki dəqiqələrində xanımlar tanış oldular ki, Gülnar xanım ixtisasçı kimdir, neçə illik bir təcrübəsi var və haralarda çalışıb. Analarımızın çoxlu sualları var, amma biz istədiyik bunları mövzulara ayıraq. Və belə deyək, bir nömrəli hamını narahat edən suallar, yəni böyük uşaq olar, az yaşlı, çox yaşlı uşaq, fərqi yoxdur, immunitet məsələsidir. Bugün biz uşaqlarımızın immunitetindən danışacağıq. Gülnar xanımın məsləhətlərlə faydalanmağa çalışacağıq. Buyurun, özünüz salamlaşa bilərsiniz analarımızla. Tamam, salam, hər vaxtınız xeyir olsun. Mən də sizə təşəkkür edirəm Səma xanım bu diyaloqu bizimlə, mənimlə bu müsahibəni qurduğunuza görə. İnşallah ki, mən bugün danışıb anaların verdiyi suallara ətraflı cavab verməyə bu qısa müddət ərzində çalışacağam. Əslində o suallar arasında çox maraqlı suallar var. Anaların düzgün bilib də etdiyi yanlışlar çoxdur. Bugün sizin suallarınız verdiyiniz suallar ətrafında izahat verməyə çalışacağam. İnşallah ki, bir məsləhətlər sizə yardım olacaq. Hər kəsini maraqlandıran, hər kəsi narahat edən birinci sualdan başlayaq. Uşaqlarda fərqi yoxdur, körpədir və yaxud da böyükdür. Düzdür, müəyyən qulluq qaydalarında fərqlər var. Yəni, körpələr tamam başqa cürdür, böyük uşaqlar başqa cürdür. İmmuniteti biz ev şəraitində necə artıra bilərik və yaxud da necə eləyə bilərik ki, uşaqlarımız gec-gec xəstələnsin? Tamam, birinci növbədə mən onları uşağın yaşlarına uyğun danışmaq istəyirdim. Əgər söhbət yeni doğulmuş uşaqdan gedirsə, məsəl üçün bir yaşa qədər körpələrdən söhbət gedirsə, bizim birinci növbədə önərəcəyimiz, yəni məsləhət edəcəyimiz bir şey ana südünün verilməsidir. Ana südü təbii immunitetin artırılmasında çox böyük rol oynayan təbii maddədir və o südü analardan çox böyük, belə çox xahiş edirik biz hər zaman həkimlər olaraq ki, o südü mütləq 6 ayına qədər mütləq verilməlidir. 2 yaşına qədər isə məsləhət görülür. Yəni ilk 6 ayda uşaq südünü almalıdır. İkinci bir növbədə daha böyük uşaqlarda anaların ən qorxduğu şey uşağıma soyuq olar, uşağım soyuq geyinməsin, uşaqlarını çox isti geyindirirlər, otağın temperaturu çox isti olur. Sizə bir söz deyim, məsələn, çünki isti havada burnun kiprikli ətir deyilən hissəsi var. O hissə belə isti havada tam hərəkət eləmir və bizə lazım olan mikroblar asanlıqla içəriyə keçə bilir. Ona görə də soyuq havadan, təmiz havadan qorxmaq lazım deyil. Uşaqları çox geyindirirlər, havaya çıxartmırlar. Təmiz hava mütləqdir. Soyuqda da, qarda da, yağışda da havaya çıxmaq lazımdır. Uşaq soyuq isti havanı nədir bilməlidir. İkinci bir cəhətdən isə mən analardan əksiz dərəcədə böyük ricam o idi ki, uşaqlarınıza qidalarına mütləq fikir verin. Qida bizim önərdiyimiz vitaminlərdən daha çox qidalara üstünlük veririk. Qidalar mütləq minerallı, vitaminli olmalıdır. Məsələn, çün bu meyvələr, tərəvəzlər bura aiddir. Məsələn, vitamin C ilə zəngin olan sitrus meyvələrdir. Allergik olmayan uşaqlara təbii ki, biz bunu məsləhət görürük. Balın özüdür. Tərəvəzlərdən gül kələmidir, brokolidir, ispanaq, kələm kök. O qədər çox vitaminlərlə zəngindir ki, mən o haqda indi burada çox qısa danışam. Mütləq o göyərtiləri, o təbii tərəvəzləri uşağın rasionuna qəbul edin, ona daxil edin. Çünki onların, onun ya daxil elədiyi vitamin, içdiyi siroplar və yaxud o meyvələr eyni şeydir. O dərmana verdiyiniz xərci uşağın meyvəsinə, tərəvəzinə bol-bol olaraq xərcləyin. Gülnar xanım, sözünüzü bölürəm. Bu yerdə bir dənə məqamı hava və yemək ilə bağlı öz oxuduqlarımdan nəyisə bir əlavə etmək istəyirəm ki, hava ilə bağlı bir müsahibəyə baxmışdım. Yəni, yəqin ki, bir çoxlar tanıyır Komarovskini. Aparıcı sual verir həkimə ki, biz necə eləyək? Axı, hava soyuqdur, uşağımızı havaya çıxardaq mı? Komarovski də ona sual verir, dərhal geri ki, sizcə bir insan üçün hansı normal bir şəraitdir? Havada yaşamaq, yoxsa evdə yaşamaq? Aparıcı da saf olaraq cavab verir ki, təbii ki, evdə yaşamaq. Komarovski da cavabında deyir ki, bəli, bugünkü sivil insanın ən böyük bəlasından problemi də odur ki, biz əslində canlıyıq, yəni ağac, heyvan, quş kimi canlıyıq. Biz təbiətdə, açıq havada, oksigen, günəş işıqları alaraq yaşamalıyıq.
Təbii ki, indiki mühitdə mümkün deyil. Biz hamımız qapanırıq evlərə və düşünürük ki, evlərdə daha çox müdafiə olunuruq. Amma evin küncərində, pərdələrində, elə dərin yerlərdə o qədər bakteriya, göbələklər var ki, onlar bizim uşaqlarımıza çöldəki soyuq havadan daha çox ziyanlıdır. Bu hava ilə bağlı mənim ondan sonra qətiləşdirdiyim fikir idi. İkinci, qida ilə bağlı. Qida ilə bağlı da biz təbii qidalar uşaqlarımıza yaxşı şeylər verin deyəndə təəssüf ki, bir çox fast food mağazalarının önündə analar görürük. Uşaqların əlində kola, süni qidalar, çipsilər, mənşəyi bilməyən şokoladlar, konfetlər. Bunlarla zəngin böyüyən uşaq sonra gözləri ki, immuniteti yaxşı olsun. Mümkün deyil. Bir de mən bir nüansı orada daxil eləmək istəyirəm. Havadan danışmışdım. Dünən sualların arasında da vardı. Vitamin B orqanizmin immunitetinin formalaşmasında çox böyük rol oynayır. Çox təəssüf edirəm ki, son zaman uşaqlarda vitamin B çatışmazlığı çox yayılıb. Çünki vaxtında vermirlər və havaya çıxartmırlar uşağı. Uşaq günəş şüası altında gəzməlidir. Günəş şüasını görməlidir. Xüsusən dərinin açıq nahiyələrində vitamin D-nin qəribə formalaşması baş verir. Yəni onu günəşdə qorxmaq lazım deyil. Təbii ki, bəli, yayda və qışda təbii ki, ayrı-ayrı günün ayrı-ayrı saatlarında mütləq onu verməliyik. Bir də allergik uşaqlarda bir dənə onu əlavə edeyim ki, məsələn, hər hansı bir uşağın sitrus meyvələrə qarşı allergiyası varsa, deməli, o uşağın sitrus meyvələrdən aldığı vitaminləri digər tərəvəzlərlə biz əvəz etməliyik. Yəni, məsələn, gül kələmi deyimmi, brokoli deyimmi, digər tərəvəzlərdən daxil edib oradan minerallarını almasını tövsiyə edirik. Bir de bir nüansı size hatırlamak istedim. Analar, bəli, bəli, imini sitrus meyveler değil, başka. Mesela, tutak ki, apelsinine, mesela, tutak ki, portakala allergiya verir. Ama biz portakal ona vermeyecek. Digər, mesela, gül kələmi verecek, ispanak verecek, digər tərəvəzlere alma verecek. Armud verəcək, tutaq ki, banan əlavə verəcək. Yəni, digər meyvələrlə onu əvəz eləmək lazımdır. Bir də o məqamı mütləq ayırmalıyıq ki, banan sitrus meyvələri içərisində allergiya verməyən yeganə meyvədir. Bəli, bəli. O çox az hallarda, hə, çox az hallarda verir. Demək olar ki, vermir. Bir də nəyi deyim analara? 2-6 yaş arası uşaqlar çox tez-tez xəstələnən uşaqları siyahısına daxildir. Uşaqlarınızı steril saxlamayın. Uşaq mikroorqanizmlərlə tanış olmalıdır. O steril qalmamalıdır. Bağçaya gedən uşaq ilk ilində tez-tez xəstələnə bilər. Qorxmayın. Mənim uşağımın immun sistemi aşağıdır sözünü demək üçün bir il ərzində sizin uşağınız 3-4 dəfə səfəlcəm olmalıdır dalbadal. Və yaxud 4 dəfədən çox irinli otit olmalıdır. 6 dəfədən çox irinli angin olmalıdır. Əgər elə bir şikayətlə uşaq bizə müraciət eləyərsə, biz orada immunitet aşağıdır. Elmi bilinən immundefizit vəziyyət vardır deyirik. Bir uşağın bir il ərzində 8-12 dəfə KRV, yəni kəskin respirator virus xəstəliyinə yoluxmaq şansı var. Bu immundefizit vəziyyət demək deyil, qorxmayın. Uşaq o mikroorqanizmi tanıyır, onunla tanış olur və gələcəkdə təbii ki, məsələn, məktəbə gedən dövrdə bu qədər tez xəstələnmir. Uşağın xəstələnməyindən qorxmayın. Hər zaman antibiotiklara müraciət etməyin. Uşağın qızdırması qalxır, ayamandır, bir şey olar, qorxmayın. Qızdırma qalxan, Bilirsiniz necədir orada vəziyyət? Avropa ölkələrində 39 dərəcə Selsiyə qədər heç bir tibbi yardım və yaxud da medikamentoz müalicə olunmur. Azərbaycanda biz 38.5-ə qədər uşağı təbii yollan, yəni otağın havasının sərin saxlanılması, uşağı duş qəbul olunması və uşağın sərin geyindirilməsi önərik. Valideynlər çox qorxurlar. Mənim uşağım... Bizdə biraz onu çox geyindirməyi sevirlər. Geyindirməyəcəksiniz uşağınızı. Şimdi temperaturda duş qəbul edəcəksiniz. 1-2 dəqiqədir, 20 dəqiqə ərzində orqanizm özü mübarizə edib aşağı salacaq. Yox, onun fonunda 1 saat ərzində təbii üsullarla əgər qızdırma temperaturu düşməzsə, enməzsə, o zaman biz artıq təbii ki, medikamentoz ilaclardan, dərmanlardan istifadə eləyəcək. Yəni, o problem deyil, ondan hər zaman istifadə eləyə bilərik. Amma orqanizm qoy özü mübarizə aparsın və virus infeksiyaların fonunda temperatur yüksələ bilər. Bu, hər zaman antibiotika qaçmaq
Osteoporoz bunun arkasınca kaçmak demek değildir. Biraz sabırmak lazımdır. Orqanizm özü mübarizə aparıb, özü qalib gələcək. Bir de orada sualların arasında çok maraqlı suallar vardı. Aziz hanımlar, baxın, aflubin və yaxud da hər hansı bir vitamin C, nə bilim, vitron şamları dünya standartlarında bu dermanlardan artık istifadə olunmur. Yəni o dermanların... Aha, Vifiron, sonra Aflubin var olan arasında, Vifiron şam var idi. Sonra çox diyor o derman siyasi. Aha. Ha, yəni o dermanların xanımlar heç bir əlaqəsi yoxdur. Onun əvəzinə uşağınıza bol-bol mayenin verilməsini önəririk. Bol-bol su verilməsini. O ən yaxşı təbii virus əleyhinə mübarizə aparan vasitələrdən biridir. Yeməklərinə daha çox vitaminli qidaları daxil edirik və orqanizm özü mübarizə aparacaq. Siz elə bilirsiniz ki, o dermanlar onu sağaldır. O dermanlar onu sağaldır. Orqanizm özü özünü sağaldır. Sadəcə vaxt vədir 3-4 gün çatır. Bəli, mübarizə aparır. Yəni, onların heç birinə ehtiyac yoxdur. Bir de bir sual vardı orada. Bir yaşında immunostimulator verilməyə ehtiyacı var. Xanım, heç bir halda bir yaşında uşağa heç bir immunostimulator verilməz. O, ümumiyyətlə, bir yaşında uşağa, əgər çəki, boy, qan dəyərləri normaldırsa, uşağa heç bir dərman verilməməlidir. Ancaq və ancaq onun normal olaraq qidasına fikir verilməlidir. Sadaladığım qidalar, tərəvəzlər, meyvələr, göğətlər uşağın rasionundan qəbul olunmalıdır. Deməli, belə qruplaşdırsaq, mənim yadımda qalanlar və belə deyək, iki uşaqda olan təcrübəmi sizlə bölüşürəm. Siz nə səhvdir, nə düzdür onu deyirsiniz. Birincisi, uşağın immuniteti, biz bilirik ki, hamiləlik dönəmindən formalaşır gəlir. Bəli. Ananın necə hamiləli keçirtməyindən asılı olaraq, körpə uşaq bir yaşına qədər o dönəmi keçirdir. İkincisi, ana südü. Çoxları deyir ki, ana südü, ay belə, nə olsun, mən sağlamam, ana südü yeməmişəm. Amma bir maraqlı yazı görmüşdüm bu yaxınlarda. Amerikalı bir müəllifin yazısı idi ki, hətta internetdə axtarsalar, analar görə bilərlər. Ana öpüşləri və immunitet deyilən bir kəlmə var, bir anlayış var. Deməli, ana, uşağın nə qədər çox öpsə, süd verən ana. Uşağın immuniteti möhkəm ola bilər. Hamıya gülməli gələ bilər, amma nədəndir? Ana dodaqları ilə uşağın üzünə, ətrafına təmas etdikcə, onun dərisində olan hansı bir təhlükəli nəsə varsa onu udur və ananın bədəni həmin infeksiyaya qarşı antitellər formalaşdırır. Daha sonra süd vasitəsi ilə sanki uşağa həmin o dərman, zərdab kimi o süd uşağa, uşağın qanına gedir. Yəni, beləliklə, uşaq öz dərisində olan infeksiyaya qarşı dərmanı ananın südü vasitəsilə istehsal olunub udur. Yəni, ana südü bu dərəcədə xeyirli bir şeydir. Sonra, çimizdirilməsi yay aylarında hər gün uşaq çimməlidir, mən biləni. Bir nüans deyim orada, Səmah xanım. Biz duş qəbul olayan zaman kontrast duş deyilən bir şey var. 26-36 dərəcə arasında uşağın bədəninə həm isti, həm soyuq su, hə, asfansda salır ana, həm soyuq, həm isti su ilə təmas edir. Uşaq çölə çıxanda hər zaman onun ağzını bağlamaq lazımdır. Uşaq həm isti, həm soyuq, həm sərin, hər cür havayla nəfəs almağa öyrəşməlidir. Uşağı soyuqla təmasdan qorumaq lazım deyil. Mən demirəm, uşağı soyuqda saxlamaq lazım. Amma hər şeyin də bir dərəcəsi var. Evlərinizi çox isti saxlamayın. Evlərin, bir də bir şeyi qeyd edeyim sizə. Hal-hazırda Azərbaycanda istilik sistemləri, Bakıda ən çox kombi kondisioner sistemləridir. Bu zaman otağın nəmliyinə fikir verin. Otağın nəmliyinin çox böyük önəmi var. Burunla tənəffüsdə çox böyük önəmi var. Burun tənəffüsü isə bizim üçün orqanizmə daxil olan mikrobların qarşısını alan ilk orqandır. Filtrləyir də, elə bil ki. Daha sonra gəldik siz deyən kimi çimmək məsələsinə. Mən, misal üçün, yay aylarında qızımı dənizə apardım. Dənizə apardım deyəndə, yəni çox böyük aylarda, haradasa bir 6 ayına yaxın idi və üzməyə apardım. Üzgüçülüyü apardım, yəqin ki, izləyicilər bunu bilirlər. Üzgüçülüyü aparanda hər dəfə, yəni 2 gündən bir temperatur aşağı salırdıq, üzdüyü temperaturu. Yəni 37-dən başlayıb 27-yə qədər endik. Uşaq üzüb çıxandan sonra bir otaqdan o bir otağa sadəcə bir çit dəsmala bürəliyib aparıb giyindirirdik. Ətrafda dəhşətlə baxırdılar ki, bu uşağa soyuq olacaq. İnanın, sentyabr ayı boyunca biz üzməyə getdik, hətta oktyabrın ortasına qədər. Havalar yağış idi, amma biz üzməyə gedirdik və xəstələnmədi, şükür Allaha. Yəni, 8 ayındayıq, 8 ayına qədər biz soyuq temperaturdan qorxmuruq. Yəni, bədəni aşağı temperatura öyrəşdirmək lazımdır ki, sabah aşağı temperaturu görən orqanizm şok yaşamasın. Ağızları şərflə bağlayırlar uşağın.
çöldə. Bu düzgün deyil məncə. Çünki par yaranır, əksinə o nəm hava daha çox təsir edir. Sonra evimizə hava nəmləndirici aldıq. Həm tozu təmizləyir, həm havanı normal nəmləndirir. Ola bilər ki, bəzi xanımların maddi imkanı çatmasın nəmləndirici almağa. Onda otağın nəmliyini qorumaq üçün nəm dəsmalından tez-tez yub təmizləmək lazımdır uşağın yatdığı otağı. Mənim gəlir ki, biraz ondan və havanı tez-tez dəyişmək lazımdır otaqda. Bəli, bəli. Onun mütləq yəni nəm aparatı olmasa belə, o şeylərdən, qabda sulardan istifadə etmək lazım və o havanın mikroorqanizmlərə qarşı mübarizəsi üçün çox önəmli bir vasitədir. Bir də suallardan bir dənə duz biraz kənara çıxma olur. O duz və şəkərin istifadə. Əziz analar, bir yaşa qədər biz uşaqlarda baxın niyə duz istifadə eləmirik? Onların böyrək funksiyaları hələ tam inkişaf elədilmədiyinə görə böyrək yüklənməsin deyə biz uşaqlara duz önərmirik. Duz məsləhət görmürük. İkincisi isə uşaqlarda şəkər asan mənimsənilən karbohidrat olduğuna görə və uşaqlar tərəfindən onu yedikdə əslində bizim önərdiyimiz vitaminli minerallar yeyilmədiyinə görə, uşaq onu qəbul eləmək istəmədiyinə görə o şəkər ona ziyandır. Ona görə də heç bir zaman son əvvəllər bir yaşa qədər, son ədəbiyyat isə hətta 3 yaşa qədər uşağa şəkərin verilməsini məsləhət görmür. Və xanıma bildirmək istəyirəm ki, o heç bir zaman sizin uşağınızın çəki azalmasına gətirib çıxartmayacaq. Düzdür, böyük insanlarda diyetlərdə şəkər və duz çıxarılır, amma o uşağın çəki azalmasına səbəb olmayacaq. Narahat olmayın yəni o barədə. Biraz kənar çıxma oldu, amma bir sual var idi, ona görə mən onu cavablandırdım. Mən dönə-dönə demək, çox üzr istəyirəm, dönə-dönə demək istəyirəm anaların ən çox uşaq xəstələnməyindən qorxmayın. Yəni bir qızdırmadan, burun axması və yaxud da öskürəkdən qorxmayın. Sadəcə təbii ki, əgər haçan bizim üçün sosdur, yenə deyirəm. Əgər 3 gündən artıq qızdırma davam edirsə, bu bizim üçün artıq sosdur. Təbii ki, bu zaman həkimə müraciət etmək lazımdır. Amma 3 gün ərzində siz təbii üsullardan çox 39-a keçən qızdırma olarsa dərmanlardan istifadə edə bilərsiniz. Bu uşağın orqanizm immunitetinin formalaşmasına kömək edəcək. Amma təbii ki, 3 günü keçərsə mütləq bir həkim müayinəsi lazımdır. Tutaq ki, uşaq xəstələnib. Hələ ki, temperatura yoxdur, hərarət yoxdur. Ana ev şəraitində, mən özüm neyinirəm, onu demək istəyirəm. Mayeni çox artırıram. Yəni, çoban yastığı, kəkli yotu, çayları. Əgər yemək yükləmirəm, bulyon. Yəni, toyuğun çolpanı qaynadıb, yalnız bulyon hissəsini verirəm ona. Biraz limon sıxıram ora. Daha sonra gedib-gəlib kompot, iç burnu çayı misal üçün eləyirəm. Mürəbbəli çay çox verirəm. Mayeni həddindən artıq çox verirəm. Çox verirsiniz. Bəli, it burnu vitamin C-nin zəngin olan qidalardan biridir. Biz onu önəririk, it burnudur. Ada çayı. Amma davlinə ada çayıdır təbii olaraq və o həmin ərəfədə portağal şirəsi və yaxud limonlu çayın verilməsi çoxlu maye qəbulu çox önəmlidir. Bəlğəmli öskürəklərdə belə mayenin verilməsi bəlğəmi durulaşdırılmasına gətirir, çıxardır yəni. Çoxlu maye içimi. Maye bizim üçün çox önəmlidir. Nə qədər uşaq çox maye qəbul edirsə, təbii ki, istənilən bir formada o eləyə bilər onu. O zaman təbii ki, bizim üçün o uşağın orqanizmin özü virusa qarşı mübarizə aparacaqdır. Əgər söhbət Bəli, 3 gündən artıq keçən qızdırmalarda artıq təbii üsullar kömək etməyə bilər. Yəni, o bizim üçün mütləq ki, bir digər mütəxəssis tərəfindən müayinə olunması məsləhət görür. Amma ilk 3 gün ərzində qorxmaq lazım deyil. Tutaq ki, bəlğəmli şəkildə uşaq öskürür. Dərmana qaçmadan ana ev şəraitində neyin yiyə bilər? Bilirsiniz, ilk günlərdə, məsələn, O öskürəyin bir çox səbəbləri ola bilər, amma ilk günlərdə təbii ki, çoxlu o bitki çaylarından və yaxud da adi mayenin verilməsi bizə kifayət edir. Zaten o virus olsa da o virus infeksiyası fonunda olan bir öskürək olsa, o maye ilə, o çayları ilə verilən o vitaminli qidalarla toparlanacaq. Amma yox, uzun çəkərsə, təbii ki, o zaman artıq baxmaq lazımdır. Bəs allergiya dediniz. Çox vaxt öskürən uşaqlara öskürək dərmanı ilə paralel allergiya, antihistamin dərmanlar verir. Onu deyəcəkdim. Bəzi efir yağları var. Efir yağları vasitəsi ilə masajı önərə bilirik. Çünki o döş qəfəsinin masajı o bəlğəni rahat, xüsusən
körpələr onu rahat çıxarda bilmirlər o bəlğəmi. O zaman biz o efir yağları ilə döş qəfəsinin masajını məsləhət görə bilirik uşaqlarda. Amma yenə deyirəm, ilk 3-5 gün ərzində, yəni orada yenə də vəziyyət keçməzsə, yəni dərinləşərsə, onda o zaman mütləq baxmaq lazım. Amma belənçinə o yağlar vasitəsilə masaj edirik. Qanfıra yağı ilə məsələn üçün ən çox məsləhət görə bilirik və bir də orada nüansı verim ki, allergik reaksiya yoxdursa, çünki indi uşaqların çoxsa allergik reaksiya verir. Yəni birinci çox qısa bir müddətdə vurub baxmaq lazımdır. Vurarıq, heç bir qızartı olmazsa, çəki olmazsa, uşağın əhval vəziyyətində dəyişiklik olmazsa, qanfıra yağından istifadə edə bilərik. Bilirsiniz, son ədəbiyyatlarda da yazılır ki, 21-ci əsr allergiya əsridir. Yenə deyirəm sizə, o dönəmi biraz araşdırmaq lazım. Daha çox ana bizə, diqqətli ana bizə qəşən analiz verə bilir. Necə? Məsələn, söyləyir ki, doktor, uşağım elə yaxşı idi, sadəcə olaraq belə çoxlu axır vaxtla portağlı idi, ondan sonra başlayıb öskürməyə. Mən hiss edirəm ki, ondan sonradır. Biz onda antihistamin verməmişdən qabaq deyirik ki, məsələn, şübhələndiyiniz qidaları çıxardın, şübhəmiz olarsa biz antihistamin veririk, onu demək istəyirəm. Şübhəmiz olmazsa, təbii ki, o zaman vermirik. Bir də uzun çəkən öskürəklər, məsələn, valideyn ki, ay doktor, bir həftə, 10 gündür, 2 həftədir, nə verirəm, keçmirək uşağın öskürəyə. O zaman təbii ki, biz allergik öskürəyi fikrimizə gətiririk və düzgün anadan məsləhət götürürük, allergik qidaları çıxardırıq rasiondan. Bilirsiniz, antihistamin dərman sakitləşdirir uşağı, amma allergin orqanizmə gəlirsə, yəni o daima təmas varsa, antihistamin bizə kömək eləmir, allergi əleyhinə dərman kömək eləmir. Ona görə də mütləq o allergini uzaqlaşdırmaq lazımdır. Uşaqlarımızı bağça devrinə necə hazırlayaq? Və yaxud bağçaya gedir, uşaq xəstələnir, tez qoyuruq evə ki, o, mən gedə bilmirəm. Mən düşüncəmə görə birinci uşağı yay və yaz aylarında bağçaya qoymaq, yəni həm də temperaturun təsiri olmasın deyə düşünürəm də. Yəni ki, bağçaya göndərməyə başlayırıqsa, yaz və yay aylarında başlayaq. Birdən-birə qışa, ətrafdakıların daha çox xəstə olduğu bir devirdə göndərməsək daha yaxşıdır. İkinci, siz deyən kimi, immunitet məsələsi, yəni əvvəlcədən artıq uşaq müəyyən qidalarla düzgün qidalanıbsa, niyə elə düşün, niyə pauza verdiniz? Buyurun, əlavələrinizə deyin. Standart yaş var. Çox təəssüf olsun ki, çox kiçik yaşlarda uşağı qoyanda, əslində standart yaşımız 3 yaşdır. 3 yaşdan sonra uşaq bağçasına gedilməsi məsləhət görülən vaxtdır. Həm psixoemosionaldır, tamamından, yəni tamamlanıb uşağın vəziyyəti danışa bilir, öz fikrini söyləyə bilir. İkincisi, immunitetin formalaşması baxımından. Yəni, biri var 3 yaşından sonra o antibiotik almağa məruz qalsın. Biri var 1 yaşını, 1 yaş altar. Bağçaya gedən zaman orada böyük uşaqlar var, hansı ki o böyük uşaqlar artıq bir sıra mikroorqanizmlərlə tanışdılar və bu 3 yaşlı uşaq düşür o bağçaya. Axı o evdən gəlib, o heç bir xəstəliyə tutulmur, gəlib. Biri asqırdı, biri öskürdü, biri əlində oyuncaq. Hansı ki o böyük yaşlı uşaq onu çox asan keçirdir o infeksiyanı. Amma bu uşaq steril olduğuna görə və o mikroorqanizmlərlə tanış olmadığına görə o infeksiyanı daha ağır bir formada keçirdir. Daha çox olur, daha öskür, asqırır. Qorxmaq lazım deyil. İlk dövründə uşağınızı qoruyursunuz, sağalır, uşaq yenidən gedir. Bir şey analar yadda saxlamalıdır ki, ilk bağçaya, ilk il, bağçaya gedir. İlk ili ana üçün çox çətindir, həmin il uşaq tez-tez xəstələnə bilər, amma ikinci il elə olmayacaq. Çox da xahiş edirəm ki, 3 yaşından tez, yəni 1 yaş və yaxud tutulmaq 2 yaş yarım olar, siz düzgün vurğuladınız, yaz, yay ayları çox gözəl aylardır, çünki həmin dövrdən xəstələnə uşaqlar... D vitamini çox alırıq. Kontakt xəstələnən uşaqların sayı azdır. Kontakt azdır və o yeni mikroorqanizmlərlə bir dəfəlik yüklənmiş formada tanış olmayacaq. Asta-asta tanış olacaq. Yəni onsuz da qışda orqanizm biraz vitaminsizləşir. Yəni D vitaminini az alır. Əlavə olaraq əgər uşağı qoruyublarsa istidən, soyuqdan, biraz da soyuq mühitə düşür. Orada da xəstələnən uşaqlar. Və orada, bir də mən dönə-dönə deyirəm, tez-tez xəstələnən uşaqlar immuniteti aşağıdır demək deyil. Heç görmüşsünüzmü 12-13 yaşında uşaq ildə 12 dəfə məsələn üçün qrip olsa? O ən çox yaşa aiddir, 2-6 yaşa aiddir. Bir də həmin dövrdə fizioloji olaraq immunitet, fizioloji, yəni normal olaraq biraz aşağı düşür.
orqanizmi təzə, ancaq yuxarı tənəfüs olan iltihabı deyil ki, o zaman yayılan. Sidik yolu infeksiyaları çox tez-tez yayılır, ishal, qusma kimi hallar çox tez-tez yayılır. Qoruyun uşağınızı, mən bir söz demirəm. Təbii ki, bağçanın özü də gigiyenik qayda qanunlara əməl eləməlidir. Orada düzgün verilməlidir. Qulluq eləyən müəllim, qulluq eləyən köməkçi, onlar əlləri təmiz olmalıdır. Orada da bir bəzi vasitələrimiz vardır. Amma mən dönə-dönə deyirəm, uşağı təmizləyə riayət eləmək lazımdır. Amma steril saxlamağa lazım yoxdur. Yəni, sonra zaten bağçaya getməyəndə evdə steril saxladınız. 6 yaşına kimi çıxartdınız, məktəbdə xəstələnəcək. Birinci sinifə uşaq gedə bilməyəcək. Yəni. Birinci sinif xəstələndən geri qalacaq. Qorxmayın. Uşaq orqanizmə tanış olar. 2 yaşında 10 dəfə xəstələnər, 3 yaşında 6 dəfə xəstələnər, 6-5 yaşında 2 dəfə xəstələnəcək. Mən demirəm, uşağı qızdırmalı-qızdırmalı bağçaya gönül. Amma qorxmayın, yəni bir uşaq bir il ərzində 8-12 dəfə yenə deyirəm, kəskin respirator virus xəstəliyinə tutula bilər. Məsələn, bir-iki gün qızdırması olar, burnu axar, boğazlığı ağrıyar və orqanizm mübarizə aparar və yaxud da antibiotiklər qəbul oluna bilər, görürsən, il ərzində. Ondan qorxmaq lazımdır. Düzgün dozada, normal dozada verilmiş, düzgün yerdə təyin olunmuş antibiotik heç bir zaman ziyan verməz. Yenə deyirəm, düzgün formada, tez deyil və çoxlu miqdarda deyil. Aha. Biz danışdıq böyük yaşlı uşaqlara. Mən indi xatırladım ki, sonda biz körpələri ayırdıq, çox demədik, fokuslanmadıq. Analar mən istəyirəm ki, baxsınlar və özləri nəsə özləri üçün məsləhət götürsünlər. Biri var ki, çox erkən doğulmuş körpələr. Yəni 34 həftəsində, 33 həftəsində doğulmuş körpələr var. Bunlara nidanoşun, hələ tam yəni formalaşmamış uşaqlar sayılırlar. Bunların immunitet sistemində başqa uşaqlardan fərqli olaraq nəsə özəlliklər varmı? Ümumiyyətlə, yancıq doğulmuş uşaqlara yanaşım tamamilə fərqlidir. Onların xüsusi olaraq həkimlər tərəfindən onlar qulluq olunur, onlarda doğum evlərində. Və təbii ki, biz normalda uşaqları yeni doğulmuşlara başladığımız vitamin B-ni, bəzi polivitaminlər və bəzi dal dərmaları o yancıq doğulmuş uşaqlara erkəndən vermək məcburiyyətində qalırıq. Bəzən yancıq doğulmuş uşaqlar ana südünün qəbulu verə bilir, bəzən də hələ əmmə gücü olmadığına görə onlar bəzən digər qidalarla qidalandırılmaqla məcbur olunur. Amma zaten yancıq olmuş uşağın ana südü də, yəni anada əmələ gələn süd də tərkibinə görə fərqli olur. Hmm. Daha fərqli olur ki, həmin uşağı orqanizmə qorusun. Həmin uşağı qorusun. Və həmin yancıq olmuş anaları mütləq ki, biz bilirik ki, sonraki dönəmdə zaten onlar uşaqlarla adi vaxtında doğmuş uşaqlarla eyni formada yanaşır, eynidir. Amma ilk növbədə biz mütləq bilirik ki, ana südünü analar gün ərzində ana südünü artırmaq üçün heç bir şey lazımdır. Sadəcə çoxlu maye qəbulu, yaxşı yuxu, daim əsəb sisteminin sakit olması və gözəl vitaminli qida. Ana südü siz yadınızda saxlayın ki, siz nəylə qidalanmışsınızsa, o sizin südünüzə keçir və uşaq onunla qidalanır. Yəni, ana südü tamam müxtəlif dadlarda olur. Məsələn, süni qidalar eyni dadlardır, amma ana südü müxtəlif dadlarda olur və bu uşaq üçün əlavə qidaları keçən zaman bir keçişini daha da bizim üçün asanlaşdırır. Ona görə də yancı doğulmuşları mütləq ana südünü axıra kimi verməyi tövsiyə edirik. Əgər uşaqlar ikizdirsə, vəziyyət lap gərginləşir. Çətin olur. Maksimum dərəcədə nə qədər verə bilirsə məsləhət görür. Çünki ikizləri doldurmaq biraz ana tərəfindən çətin ola bilər. Amma maksimum dərəcədə nə qədər verə bilirsə 10 milli belə, 20 milli belə onun üçün böyük bir immunitet bazasıdır. Aha, yəni bir də dəfələrlə əmizdirməlidir uşağı. Yəni süd olduğu, olmadığı uşaq ana döşündə olmalıdır ki, kanalları açsın, ana südündə kanalları açsın. Siz demiş, 1 qram, 10 qram, 5 qram da olsa ana südündən qəbul eləsin. Birinci ana südünü yesin, doymasa artıq əlavə qidanı ora... Birinci əlavə qidanı verib, daha sonra südə keçmək, yəni uşaq artıq doyur da kontrol eləmək olmur onu. Bir də əkizlərdə mənim düşüncəmə görə, mənim olmayıb da təcrübəmdə, belə bir şey eləmək olarmı ki, tutaq ki, bir qida qəbulu zamanı bir əkizi gidizdirmək, o birisinə smes vermək, yəni bu cür sıralamaq. O anaya bağlıdır. Məsələn, bəziləri götürür südünü, sağır yarbayarı bölür. Bəziləri götürür, bir döşü bir uşağa verir, bir döşünü bir uşağa. Olar yəni, o biraz analara bağlı bir şeydir. Elə də eləmək olar. Bir dəfə birinə əmizdir, birinə sünni qida, bir dəfə isə əksini etmək olar. Problemdir. Amma təki, əksizlərin ikisi də alsın yəni ana südünü. Hə,
inşallah. Bir də bir yaşına qədər uşaqların immuniteti üçün, gəlin belə detallı şəkildə deyək ki, nə, havadan tutmuş, təkrar edək, havaya çox çıxırıq. Otağı təmiz saxlayırıq, nəmli saxlayırıq. Aha, bir yaşa qədər uşaqları çimizdirməkdən qorxmayın. Bir yaşa qədər uşaqları çimizdirin. Temperaturu salırıq. Otaq bəli, yay aylarının temperaturu aşağısı da aşağısı. Otaq temperaturuna daim nəzarət edin. Uşağınızı yeni doğulmuşdur, uşağın üşüyəcək, qorxun uşağın. Daim otağın temperaturunu nəzarətdə saxlayın və 6 aydan sonra mütləq qidalarına fikir verin. Yəni, tərəvəz pürələri, yəni istər gül kərəmi olsun, istər brokolis olsun, istər məsələn üçün orada əlavə edəcəyimiz alması olsun, məsələn üçün mövsümə uyğun meyvələrini ancaq qaşılardan yapışmayın, ancaq sıyıqlardan yapışmayın. Mütləq rasionuna müxtəlif tərəvəzləri ana südündən əlavə 6 aydan sonra əlavə edin. 1 yaşa qədər uşaqlara önərəcəyimiz bunlardır və birdən havaya tez-tez çıxın. Toplum olan yerlərdə, Bakıda çoxdur toplum yerlər, 1 yaşa qədər uşaqlarınızı aparın, aparmayın. Ondansa təmiz havada olun. Onun üçün effekti daha çox olacaqdır. Ana südünü yeməyən uşaqlarda biz biraz fərqli edirik. Süni qidalanan uşaqların rasionuna əlavə qidaları biraz tez salırıq. Eyni hava, çimizdirmə, otaq temperaturu eyni ilə onlara aid olunacaq. Sadəcə olaraq biz əlavə qidalara biraz tez keçirik. 5 aydan sonra keçə bilirik. O zaman da minerallarla zəngin olan qidaları əlavə edirik. Almadır, yəni mövsümə uyğun olaraq tərəvəzlərdir, göğərtlər biraz 1 yaşa qədər az veririk. Yəni tərəvəz meyvə pürələrini əlavə edirik. Tutaq ki, körpənin temperaturası var və 39 dərəcəni keçib. Sizcə necə etməliyik? Şamla temperaturanı salsaq yaxşıdır, yoxsa hansısa bir tərarət salan siropla? Şam mı, sirop mu, onu mu soruşmaq istəyirsiniz? Baxın, məsələn üçün son dövrlərdə yazılır ki, böyük yaşlı uşaqlara 3-5 yaşından sonra uşaqlara şam tövsiyə eləmirik. Yəni, siropdan daha çox istifadə edirik. Amma bəzən olur ki, şama ən çox siz nə zaman istifadə edirik? Uşaq yatıb, yuxuludur və yaxud uşaq qusur, uşaq siropu normal qəbul eləmir və yaxud da ki, uşağın allergiyası var, yəni o siropu hazırlanan zaman onun içində qatılan ingredientlərinə qarşı təbii ki, şam istifadə edəcək. Amma uşaq böyük yaşdadır, 3 yaşı ötüb, 5 yaşı ötüb, artıq şam deyil, siroplardan istifadə edəcək. Mən ən xüsus bilmək istəyirəm, bəzən tabletlərdən istifadə edirlər. Tabletləri kiçik uşaqlar, yaşlı uşaqlar istifadə edə yoxdur. Çünki hər cürə damcı, sirop, şam formasında qızdırma əleyhinə dərmanlarımız var. Bizdə çox istifadə olur. Bəli, sirkə, araq, spirt, xanımla olan heç birini istifadə eləməyə ehtiyac yoxdur. Adi, qəşəng, ilıq suyla bədəni təmiz dəsmalla silmək kifayət edir. Və yaxud da qəbul eləmək. Oldu Gülnar xanım, təşəkkür edirəm, çox sağ olun və biz növbəti məhz pediatriya ilə bağlı anaları maraqlandıran ən əsas mövzulara müraciət edəcəyik və yenə də sizinlə təkrar şəkildə müsahibə aparacaq inşallah. Sağ olun, gələn videolarda görüşənə qədər. İnşallah ki, elədir. Mən də sizə təşəkkür edirəm, vaxtınızı ayırdınız. İnşallah ki, xanımlarımız bu yazılardan daha çox məsləhətli faydalar götürə biləcəklər. Çox sağ olun, sağ olun.